Azərafduyl Açıq Səhmdar Cəmiyyətində 2016-cı ilin yekunlarına və 2017-ci il qarşıda duran vəzifələrin icrasına həsr olunan iclas keçirilib. İclas iştirakçıları ilk öncə Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri qoyaraq onun xatirəsini ehtiramla yad ediblər. Daha sonra cəmiyyətin akt zalında keçirilən iclası giriş nitqi ilə Azərafduyl Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov açıb. Cəmiyyətin sədri Salih Məmmədov son bir il ərzində yol infrastrukturunun müasirləşdirilməsi, hər tərəfli inkişafı üçün çox böyük işlər görüldüyünü və hazırda da bu işlərin uğurla davam etdirildiyini bildirib. Bu istiqamətdə ölkə başçısı İlham Əliyev tərəfindən imzalanan sərəncamlar və təsdiq olunan Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı, həmçinin 2014-2016-cı illərdə Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramları çərçivəsində cəmiyyət tərəfindən görülən işlər xüsusi əhəmiyyət kəsb edir. Qeyd olunub ki, 2016-cı il ərzində 880 km uzunluğunda ümumi istifadədə olan yeni avtomobil yolları, prospekt və küçələr tikilib, yenidən qurulub və təmir olunub. Həmçinin 14 ədəd yeni avtomobil körpüsü tikilib, 8 ədədi isə təmir edilib. Bundan başqa ötən il ərzində Bakı şəhəri, Binəqədi, Nizami, Yasamal, Xətayı, Nərmanov, Nəsimi, Xəzər, Sabunçu, Suraxanı, Qaradağ və Səbail rayonlarında 48 adda prospekt və küçə yenidən qurulub və təmir olunub. Həmçinin 4 ədə piyada keçidi tikilib, biri isə təmir edilib. Bakı-Şamaxı avtomobil yolunun Cəngi qəsəbəsindən keçən hissəsində M2 236 km, Gəncə avtomobil yolunda qala qapısı kompleksində qala divarlarını birləşdirən yeraltı piyada keçidi olmaqla 2 ədəd piyada keçidi. Bakı şəhərində isə 4 ədəd piyada keçidi tikilmiş, 1 ədəd isə təmir edilmişdir. Qeyd etdiyim kimi, Bakı şəhərində ümumi uzunluğu 92,9 km yol örtüyünün sahəsi 959 min kvadrat metr, 48 adda avtomobil yolu, prospekt və küçə yenidən qurulmuş və təmir olunmuşdur. Xüsusi olaraq vurğulanıb ki, Azərbaycan Respublikasının Prezidenti tərəfindən imzalanan və yol infrastrukturunun yenilənməsinə hesablanmış 48 sərəncamın icrası olaraq ümumi uzunluğu 515 km təşkil edən 21 kəndlər arası və 7 qəsəbələr arası avtomobil yollarının tikintisi, qəzalı vəziyyətə düşən bir körpünün bərpası işləri başa çatdırılıb. Söz gedən avtomobil yollarının tikintisi ilə 173 yaşayış məntəqəsinin təqribən 1 milyon 230 min nəfər əhalisinin rahat və təhlükəsiz hərəkəti təmin olunub. Yolların yenidən qurulması, sərnişin və yük daşımasının yaxşılaşmasına, ən əsası isə həmin ərazilərdə kənd təsərrüfatının və turizmin inkişafına gətirib çıxarıb. 2016-cı il ərzində Prezident İlham Əliyev 21 dəfə avtomobil yolu və yol qurğularının açılış, təməl qoyma və tanışlıq mərasimlərində iştirak edib, öz dəyərli tövsiyə və tapşırıqlarını verib. Bu dövr ərzində ümumilikdə 1 milyon 21 min ton asfalt beton istehsal edilib, 56,2 min ton bitum və 4,5 min ton mazot istifadə edilib. Azərafdoyol Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov, Prezident İlham Əliyevin regionlarda nəzərdə tutulan bütün infrastruktur layihələrinin icra edilməsinin, insanların həyat şəraitinin yaxşılaşmasına birbaşa təsir edən turizmin və kənd təsərrüfatının inkişafına gətirib çıxaracaq kənd və qəsəbələr arası avtomobil yollarının tikintisinin vacibliyi barədə səsləndirdiyi tövsiyə və tapşırıqlarına əsasən 2017-ci ildə də bu istiqamətdə geniş miqyaslı işlərin aparılacağını qeyd edib.